Azərbaycan Respublikası regionlarının sosial-iqtisadi inkişafı dövlət proqramlarının əlaqələndiricisi kimi İqtisadiyyat Nazirliyinin funksiyaları hansılardır? Regional inkişaf üzrə dövlət proqramlarında nəzərə tutulmuş tədbirlər müvafiq sahələr üzrə aidiyyəti dövlət qurumları tərəfindən icra olunur. Sözügedən dövlət qurumları tərəfindən hesabat dövrləri üzrə tədbirlərin icra vəziyyəti barədə məlumatlar aidiyyəti üzrə İqtisadiyyat Nazirliyinə təqdim edilir. Nazirlik tərəfindən həmin hesabatlar təhlil olunur, tədbirlərin icra vəziyyəti ilə əlaqədar icraçı dövlət qurumları ilə mütəmadi müzakirələr aparılır. İldə bir dəfə isə proqramın icra vəziyyəti ilə bağlı geniş hesabat hazırlanaraq Azərbaycan Respublikasının prezidentinə məruz olunur.